hansı şəhərin işğaldan azad olunmağını gözləyirsiniz? İşğaldan azad olunmağına qalanda nəyim ki hansı şəhəri? Bütün Dağlıq Qarabağın tezliklə azad olunmağını istəyirik. O bizim böyük fəxrimizdir. Şuşa bizim gülümüzdür. Şuşa bizim gülümüzdür. Müsiqimizdir, hər şeyimizdir. Mən bütün torpaqları işğaldan azad olunmaq istərdim. Şuşanı daha çox gözləyirik. İnşallah ki bu xəbər tezliklə digər bölgələrimiz üçün bu xəbər də tezliklə açıqlanar cənab prezidentimiz tərəfindən. Daha çox Şuşanı, çünki mədəniyyətin beşiyi təbii ki Şuşan daha çox. Yenə deyirəm, hamısı bizim üçün əzizdir. Beş parmaq necə bizim üçün. Yəni bu cür fikirləşirəm, bu cür Şuşa. Kəlbəcərin almasını istəyərdim. Laçının, üçünün almasını istəyərdim. Səbirsizliklə gözləyirik. Bütün rayonların səbirsizliklə gözləyirik. Hamısı bizim öz torpaqlarımızdır, öz vətənimizdir. Ona ayırmaq olmaz. Şuşanın azad olunmağını istəyirəm. Ümumiyyətlə bütün rayonların, həm başlıcası Şuşanın. Niyə məhz Şuşa? Çünki Qarabağın gözüdür. Qarabağın gözüdür, ona görə biz ən çox onu istəyirik. Bütün rayonlarımızı istəyirik ki, işğal altından alınsın torpaqları, ən birinci Şuşanın. Gözləyirik Laçını. Gözlüyün Şuşanı, Nəşət Şuşanı, nədir bu, Kəlbəcəri, hamısını gözlüyün. Bu qab bayrağımızı gözlüyün Şuşada. Allah oğudumuza kömək olsun, bayaq olsun. Prezidentlə birlikdə Allah bizi peşman eləməz. Balalarımıza yazılır, onları tam sağlıyor. Qələbə hazırlıyor, hamısını. Əsas Ağdamdır da. Qarabağın üstündə, nəyin üstündə müharibə, nəyin üstündə gedirdi Ağdamın üstündə. Hətta Şuşanı. Şuşa bizim Qarabağın ürəyidir, mənim Şuşalıyam, atam Şuşalıdır. Bütün ölkələrimiz qərək, hamısı azad olsun. Sizliklə gözlədiyimiz bu saat Laçındır, Kəlbəcərdir, Şuşadır. Canımız, ciyərimiz, ürəyimizin parası oradadır. Bu saatin əsas qurtuluş yolumuz, qurtuluş savaşımız Laçındır, Laçın dəhlizidir. Kəlbəcərdir, Şuşadır. Bizim qurtuluşumuz oradan başlayır. Oranı ki aldıq, Azərbaycan tam sərbəst ola bilər, tam müstəqil ola bilər. Buna görə də bütün Azərbaycan, bütün millət, bütün xalqına, bütün Türk dünyası olaraq bütün qüvvəmizi verməliyiz ora. Laçın dəhlizinə, çünki ermənilərin ora nəfəs yoludur. O yol onlar üçün həyat yoludur. Oranı bağlasa ermənilər məhv olur. Bizim bu saatdə ən birinci əsas yolumuz oradır. Laçın dəhlizi bağlanmalıdır, Laçın götürülməlidir, Kəlbəcər götürülməlidir, sonra Şuşa götürülməlidir. Sözün əsl mənasını hamısını gözləyir. Allah qoysa da olacaq 100%-dir. Bizim qəhrəman əsgərlərimiz, möhtərəm prezidentimizin səyi nəticəsində Allah qoysa bu yaxınlarda mən əminəm ki hamısı azad olacaq. Bu sözsüzdür. Ancaq Şuşa bu birinci yanı gözlədiyimiz, hal-hazır istədiyimiz odur. Yenə gözəl Allaha qurban olsun. Biz çox gözəl əsrdə, gözəl zamanda yaşayırıq ki, bu xoş günləri biz görürük. Allah şəhərlərimizin canını sağ eləsin. Millətimizlə birləşib, bir yumruq kimi doğrudan prezidentin dediyi üçün bir yumruq kimi birləşmişik. O şərəfsiz düşməni də qovuruq. İti qovan kimi də qovuruq. Allah qoysa biz bütün arzularımıza nail olacaq. Hər bir santimetri, hər bir millimetri bizim üçün əzizdir. Hər bir millimetri. Baxmayaraq ki, Şuşadır, hansı olur olsun, hansı torpaqlar azad olursa, biz onu başlayırız.